Cənub qonşumuz İran iyunda ölkəyə başlıq edəcək, daha doğrusu başlıq edəcək, yeni rəhbərini seçəcək və hazırki dövlət başçısı Həsən Ruhaninin prezidentlik müddəti başa çatdığı üçün yenidən namizədliyi irəli sürülə bilməz. Yeni namizədlər arasında isə prezident postuna kifayət qədər iddialı olanlar var. İzləyək. İranın məhkəmə hakimiyyətinin rəhbəri İbrahim Rəisi və parlamentin sabiq spikeri Əli Laricani ölkə prezidentliyinə namizədliklərini irəli sürüblər. Ali lider Əyatullah Xamneyi 2019-cu ilin martında məhkəmə sisteminin başçısı vəzifəsinə təyin etdikdən sonra 60 yaşlı orta rütbəli din adamı olan rəisi ölkənin ən güclü simalarından birinə çevrilib. 2017-ci il prezident seçkisində Ruhaniyə məğlub olan rəisi 1980-ci illərdə minlərlə siyasi məhbusa ölüm cəzası tətbiq edən hakimlərdən biri kimi yaddaşlarda qalıb. Bizim xarici siyasətimizin proqramını bütün ölkələrlə, xüsusilə də qonşularımızla əməkdaşlıq yaratmaq təşkil edəcək. Düşmənimiz olmaq istəməyən dövlətlərlə tərəfdaş olacaq. Dostcasına, şərəfli və güclü əlaqələr quracaq. Nüvə danışıqlarında iştirak edən və Xamneyinin məsləhətçisi olan Əli Laricani isə parlamentdə həm mülayimlərdən, həm də radikallardan dəstək alacağına və onlar arasındakı uçurumu aradan qaldıracağına ümid edir. Biz qərblə münasibətlərimizi ağılla qurmalıyıq. Eyni zamanda şərqlə də güclü və konstruktiv əlaqələrimiz olmalıdır. Qonşu ölkələrlə qardaş münasibəti qurmalı, ölkədə iqtisadi inkişafı təşviq etmək üçün dinç diplomatik atmosfer yaratmalıyıq. Qeyd edək ki, İranda seçki prosesi iyunun 18-inə planlaşdırılıb. Hazırki dövlət başçısı Həsən Ruhani prezidentlik müddətini başa vurduğu üçün yenidən namizədliyini irəli sürə bilməz.